xabarlarimizni mavzularni ko'rib o'taylik oldin bidan xitoy rejimi yunlandiki to'qinishga qatnashganlarni o'zini ma'lum qilishga chaqirdi mavzuli xabarimiz bo'ldi va portugaliya xitoy shirkatlarini bashchi qurilishidan chiirxabi va turkiya prezidentlik saylovida erdog'an g'albi qildi shunda qila tayvan hukumati xitoy kompartiyasi mablag' solgan 8 shirkatga zarba berdi mavzuli xabarimiz bo'ldi və Tibet işlədə rəisi Xitayın Kanada saylımığına orlaşış ahvalını təqşirüşnü tələb qıldı məzmunlu xəbərimiz və Amerikada Uyğur irqi qırğınçılıq xəbərət qanun təklifi oturuğu qoyuldu. Şunaqla Xitay cəza lağiri səbəplik Venitsiya kölgəzmesidən çəkindi məzmunlu xəbərimiz buldu. Və Qollandiya təhqiq işlər mənəsəri Xitay hakerlərindən endişə qıldığını bildirdi məzmunlu xəbərimiz və Amerika Xoaviğa Amerika texnikasını sətişni çəklədi. Məhz xəbərimiz. Şunaqla Xitay müdafiə ministeri Tayvanga güc işlətişini çatığa qaqmaydığını təsdiqlədi. Və Fransa Kinəş palatası Xitayğa qarşı təkliflərisi məqul idi. Məvzuluq. Bu xəbərləri inşallah huzurunuza sunuruq. Nöqtə 1-ci xəbərdən başlayıb göz yurgutub ödəyəli. xitoy rejimi yunnandagi to'qunishga qatnashganlarni o'zini ma'lum qilishga chaqirdi qadrli ko'rirmanlarimiz bo'lsa biz o'tgan haftadagi muhim albatta hafta ichidagi xabarlarimizda bu Xitoyning nomusizligini o'tgan haftadagi xabarimizdi qoraqolni ud bu masjidga xitoy o'lkalaridagi eng chong jamiyalardan biri bo'lgan bu masjidga karakoluna sunanlık hakkında e, haberini huzuruna sunuyan Hem de bu numussuzlukta hepimiz bilgiden çekirdeğinden aşkan, uçuşa çıkan beşenlikte dünyada onun aldığı, ötültülen İngiltere'nin aldığı, ötültülen hiçbir rejim ya ki e, hükümetin yoklukını biliriz. Numussuzluğa e, Müslümanların mescitlerini bu halette e, hiçbir e, xotirjam holatda ibodat qildig'an tunga musulmonlarni b ya'ni bizdak ansirab ketmaydi miat xitoy tungalardi e, ammo lekin shundoq bo'lsinmi yanala xitoynin ding'a islomga va har qandaq bir ding'a o'chmanligidan yildizdin qumurib tashlash uchun o'ziga o'xshash komnis qilish uchun harakat qilganligini bilganligimiz uchun nva ayotganligini e, e, sun'an o'tganki qabrimizda Bana e, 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 bu Yunan'daki Nago Mescidi'nin e, şu münarın çıkış gün bazen elbet şarkıtı karşılık bildiriyor Müslümanlar. bu hadise hadisi çıkan diken, Hatay 30 Mayıs'ta bu Fransa Halkara Radyosu'nun haber verildi bu haber. Muşu, Naisi, Yessi, bu şu Tunçay Naisi Tunçan Abdülhamid Yesse Naja'yı anlatacak bu mescidin ki e, kilip çıkan bu hadisi diken. Muşada e, xitoydadir yaqinda shu to'rt munar kuhaqda o'tirg'ic chiqirib ijro qilishni boshlaganligini buni norozilik bildirgan xalqni bu shaklda bosibturgan mushu ish yuz bergandan keyin xitoy albatta shu kuni va tutqanli haqida qatnashganlar tutqani haqida xabar berilgan yigirma sakkizinchi may xaliqqa musulmonlara yana shu qo'rqinch seish aybi hey, ko'rsatish chun e'lon qilgan e shu e'lon qarab qoi umumiy uqtirishi tarqitib uqtirishda jh organlari jamiyat boshqurish tartibini iyg'ir darajada qolaymaqallash turgan kishilarni takshirish uchun dilo turg'izdi bu dilo iyg'ir ijtimoiy ta'sir keltirib chiqargan bo'lib aloqador kishilar oltinchi iyundan burun o'zini ma'lum qilishi kerak o'zini ma'lum qilmaganlar qattiq jazolandi degan shaklda bu shaklda numussizlarcha bu bayonot qarab boqayli ya'ni xuddi bu xalq o'zligidan to'plashib chiqib xitoydan bir narsa chaqiyotgandek yoki xitoyga hujum qilgandek musulmonlarning ibodat qiladigan bir yeriga numussizlarcha yuzlagan askarlarini soqchilarini akilib bu yerda ii qil bu yerda butun numussizliqni qil ibodat xonasini masjidlarini qurgdigan musulmonlar iyg'ir ijtimoiy ta'sir paydo qilib qarab qoayli dunyoda bu qadar bu darajada numussizlik beshamlik bo'lmasa am islom dunyosini aldash uchun xitoy butun dunyoga boshqa davlat davlatlarga g'arbga e, diniy arkinlik obunasiga e, hurmat qilish kerak degan so'zlarni numissizlarcha bayonot berayotgan bir, bir payti bo'layotgan işte <gara> portugaliya xitoy shirkatlarini bashi qurilishidan chiqarib chiqarmav i albatta bu bashchi to'g'ri maslasi bashchi texniksimaslasi uzundunn har xil shaklda til'ilinib kelyattidi bu texnikiniki xitoyni kontrollia har qandaq bir davlatda xitoyni kontrolliga o'tishiniki shu davlatninki mayli davlat bexatorlik bo'lsin xaliqlarnikiiki shaxsiy arxi uhur bexatarlii bo'lsin

Portuqaliya Türbi xatırlıki Ali Şəhri 25-ci may elan qıldığı bayanda da Avropa İttifaqı sirtidiki və ya ki Şimali Atlantik Əməkdaşlıq Təşkilatı NATO iqtisadi həmkərlik və tərəqqi təşkilatına təvə bullmığan dövlətlər təmin digən uskunlarını Portuqaliyanın 5-ci törədə işlədishini çəklədiyigini elan qıldı. muhim bir qadam e, albatta bayonotda mazkur tashkilotlar sirtidagi davlatlarga tavba shirkatlarning toaliga nisbatan iyg'ir xatar hisoblandianl ta'kidlangan Bloomberg agentlini xabar qilishicha portugaliya hukumatining bu qarori huviy qatorli xitoy shirkatlarini uskunalai va mulozmat bilan ta'minlavchi shirkatlarni hamkorlik doirisidan chiqirib yo'tgan chunki bu g'arb dunyosi bo'lsin dunyoni narida bo'lsin asosli holatda bulubmu ən aldığa çıxıb atqını hesabna aldılar ki, Xxuevi Xitay rejimi bunun kəyndikliklərkə nurgun ə, şəkildə tilğa elinib kilyatqan məsələlərə məlum buğundak. Xxuevi şirkəti bundan elgiri Portuqaliyadakı bir qism telegraf şirkətləri ilə həmkarlıq örnütüb beşçi təcrin təraqqi qıldırğan bulub Portuqaliyanın ən çox telegraf şirkəti. 62 2019-cu ilin Xxuevi ilə birlikdə beşçi texnikasını təraqqi qıldırıyatqanlığını etdiqan amma məskul şirkət bu ilin 5-dən Nokia-nı 5G tor üskünləri ilə təminləyəcək üçün qərar verdiyini elan eləyib. Yəquldiki Portuqaliya şirkəti. Növbədə İngiltərə, Daniya, Şvensiya, Estoniya, Latviya və Litvaniya qatarlıq bu dövlətlər Xitayın bu şü Huawei-nin 5G torunu çəkləb boğan dövlətlərinin içindədir bu. Ondan başqa Germaniya bu il dövlətinin 5G torunda

ilan kılma attı biz ayrı de ayrı maksuz şu günü programı kıldık. Hemen daha bu gündük. Bu Türkiye'deki yani Ali Saylam Komiteti Başlığı Ahmet Yener Şekil'in mesela nümayet ötkürülüken bu e, Cumhur Periznetlik Saylam'ın en ki en ahirki nümesini ilan kılıp bütün Türkiye halkı bu kadar Saylam'ın ki Türkiye'nin devlet işçi ve sırtı

Şunu daqla parlamentiki hər qaysı partiyaların iğəlliyə nisbətigə məqara baxsaq, qancılıq oruğun albetdə Türkiyə parlamenti 600 kişilik parlament əzadıdır. 600 kişilik parlament. Hər qaysı partiyaların bu şəkildə qancılıq oruğun iğəyə böyəldik qarapaqadan baxsaq, Adalet və Tərəqqi Partiyası 268, Yeni Dindən Rafah Partiyası 5, Millətçilik Hərəkatı Partiyası 50, cəmi 322 bu anda ittifoqi erishgan son ovoz ya'ni bu o'rindiq parlament egallagan o'rni qolgan yeillar va sol kelajak partiysi oltmish bir turkiya ishchi partiyasi to'rt jumuriyat va xaliq partiyasi jumuriyat xalq partiasi bo'lsa bir yuz oltmish to'qqiz bir qilgandan keyin butun xalqqa shu anqaradagi e, prezidentlik saroyida tunji qatim shu saroy oldida e, mashhur normal deb balkon xitobi deb q bu o'ziningki e, e, boshqa yerda istanbulda yoki anqaradagi anqaradaki o partiyani adoat taraqqiyot partiyasining balkonidaa tunji qatim xalq ko'p sonda xalq qatnashdi yuz minglarcha to'rt yuz mingga yaqin xalq shu kechada keçini keçdi e, mən bir kilib Erdoğan təbriklər. Xalqını bu qətim qə saylamğa hiqindən avaz verib qollığanlıq üçün və bundan kənk qıldığı siyasəti qılıdığan işlərə haqqında bir məlumat verib ötdü. Əlbəttə bu saylamnamə ilgirmə deyənimizdə bizlər üçün, Türkiyə üçün, bütün dünyadakı müsəlmanlar üçün xeyirli e, nəticələrini aldığımızdakı 5 il cəriyanı keltirüşünü ümid qılırıq. Hoş tayvan hukumati 8 kompartiyasi mablag' solgan Қарап shirkatga zarba berdeganabqa bir millat bo'lgani bilan xitoyni numussizligi kommunistlarni numussizligidan tayvandagi tayvand erlar tayvanga qandoq o'g'irliqchi suqinib kirgan uyarda numussizlarcha qonunsiz harakatlarni qilayotgan xitoy shirkatiga bir vaqtda hujum қылған. tayvan adliya ministrligini icraiy orqani buşu e, həftə e, içində Tayvandakı Xitay Kompartiyası məbləğ salğan 8 şirkət və ya tədqiqat mərkəzi qara buqaylı çiraylıq Vevskin əsvaldı bu tədqiqat mərkəzinə ani qıldığın məni qıldığın deyə bütün qərib dünyasına bu sərtçilik aşkar olunub kilib atdıq o həftəni. Buşu Tayvanda yani da şındıq yani 8 şirkət və ya tədqiqat mərkəzinə birlə vaxtı zərb verib Xitay orqanlarının Tayvandakı yuqur texnikilik ixtisaslıqlarını

Xtay kapitali birli vaqtta niqablanğan halda Tayvan paytaxtı namıda iki şirket qurğanlıqını. Onun biri təkşürlüşkə, hətta təkşürlüşkə başlıqanlıqını bu şəhəbini tuyğan aman Xtay yanı qandıqan məzgur kişilər dərhal başqı şirket namıda Tayvanda özünün pahaliyyətlərinin sodusunu davamlaşdırıqanlıqı, bu pahaliyyətlərinin şüğullanqanlıqını ilan qıdı. Kim? Tayvan Ədliyə Ministerliği. Ə, və Tayvandakı məşindaq şirkət bu nəsə qurub Tayvandakı mütəxəssisləri, yəni yani bu bilim igilərini, bilimlə kişiləri, texniki xadimləri ovlaşdıririşətqanlıqını sübutla çıxıb indi. Məlum olduğu kimi Tayvanın yerim ötküzgüç özək məsələsə dünyanın gün tənzimlədik. Həmmimizə məlum olduğu andak ən mühim Tayvandakı bu şirkətnə bütün dünyanı təqib edən dünyanın yerim ötküzgüç yer şəhərində o'zak kasbining boshlamchisi deb qarilotani uchun xitoy buyoga teba g'arib tarafdan butun amerika g'aribdan besm uchrayotgan jazo berilayotgan bir paytda qandaq qilsam so'ldirdimish tayvanni oliman uu degandek besm qil amerika bilan riqobat xitoy o'trii kaskin riqobat sababidan amerika urg'un jazo berganlik sababidan hozir xitoy bu o'zak şundaqla üç günləm naxtıya ixport qılınışı çəkilənlərik üçün e, hazır ciddi dəş kanalında hər xil yolları izləb Xitay mənim şundaq saxtılıq bilan başlığıca o şirkətlərin beşiyi başqa adamın qoyub-qoyub durub aqısdan hər xil şəkildə çətən şirkət namı ilə qiyafət girib olub durub uyadan uğun qanunsuz fəaliyyətlərini qılıb atdığı e, məlum bir məsələdir. Bu Tayvanda da məşında xitam qılıb atıb tutandı. Xoş Tibet İşleri Reisi Xtay'la Kanada sayılamağa arlaşış əhvalini təkşürüşün TELEP qılıyor. Elbette bu mu ilgili e, mühim şu mühim haberimiz de mahallelik mühim haberimiz de sunduk attım bunu. E, Trudeau'nun ki bunun çokum ahır geçe e, bunu sürüştü kıldı Allah'ını. Hem de hazır tey, de, Kanada'daki Tibet işleri reisi yani. Kanada e, dairleri yani bu. Tibət Kanada Tibət İşlər Komitənin rəisi Xitay Kompartiyasının Kanada saylamalarına dövlət halıqı ilə alışış qılmışını aşkarı təqsirləşməyə çağır qıldı. Tibət Awazının 30 maydakı xəbəri bu Kanadanın çətl alışan məsələlərinin müstəqil dökulatçısı, yəni yəqin ki, təqsirləşdirici elan qılıb. Bu öz vaxtında məşu Kanadadakı bu məsələ oturğuna çıxdıqdan dəkin bosh minister jostin trudo shu vaqtda maxsus shu e, ikki ming o'n to'qqiz va ikki ming yigirma birinchi yildagi kanada saylomiga xitoy kompartiyasini aralashganligi axborota chiqqandan keyin darhol bu yerda buyerda arafidan maxsus shu mushu shu saylamga xityni aralashganlik maslasini tekshirish uchun alohida yuqori darajalik alohida amaldor david jonston degan birisini tayinlagan shu vaqtida buni deb bu masala kanada albatta g'ul'uliq qo'zg'an kanadadagi nurg'un masalanga o'xshamagan ko'z qarashda bo'lganda bo'lmasligi masalan qandaq tekshirish kerak buni deganda masalan tibatlar uyg'urlar uzun xitoy kompartis taafidan parokandachilik va tadid qilinib kelayotgan xobularni hammasi oshkara butun xalqqa oshkorlansin bildirilsin bu deb buni talab qil oshkora tekshirishga chaqirgan ammo lekin lekintayinlga bu amallar bo'lsa nima deb bayon e'lon qildin xitoy kombardistni kanadaning ikki ii saylo aralashishga urinish qilmishining davlat maxfiyatlik masalasiga chetishlik bo'lganligi uchun shu sababli ashkori tekshirula bu maxfiy elib bilishimiz kerak degan shaklda bu e'lon qilindi albatta buning natijasini oldimiza kuladimi ko'rishimiz mumkin

istihbarat oruldu. Amerikadakı istihbarat orqanları mə, e, uiğur qırğınçılıq münasibətlik üçür dəlil isbatlarını təhkirüş və toplaş haqqıdakı bir yeni bir qanun layihəsi. Həmməzəki məlum olduğundak bu bugüngüçə məşu bütün dünyaya çıxan e, barlıq vətənimizdəki irqi qırğınçılıqla əlaqədar e, məzmullar bu dəlil isbatlarının hamısı insoniyatga qarshi jinoyat deb tiyilibyotgan oshu nurg'un davlata tarafidan qabul qilingan bu masala e, amivi uchur manbalari mayli xalqimizni yoki e, har xil shaklda e, chiqiyotgan uchur manbalari bo'libmi xitoyni hukumat hujjatlari masalan nurg'un hukumat hujjatlari hujjatlashujjatlari oshkorlinib ketdi xitoynin uchur manbasi guvohchilarni guvohlis degandek sun'iy hamro rasmlari va nufuzliq tadqiqot organlariningla asosan bugun dunyoda e, bu shaklda o'ttirg'i quyilib kelgan damda hozirgacha ham buqatm o'tirg'i qu'yilgan bu qonun loyihasi bo'lsa navbatda amrka istihborat oga xitoynin jinoiy qilmishlarga oid fukrlarni to'plashi talab qilingan bu qonular qonun loyiisi bilan Bularna işığa şurüş üçün Amerika Avam Palatasının bir əzosi yığıqda 3 e, oturğuq uqub bu layihəni. Layihədə uçuq mənbələrinə hıtanın şərh turkistanıki irqi qırğınçılıq və insaniyyətə qarşıduruş cinayətini aşkarlaşdıq yetmədiyigənliqi Amerika casusluq orqanlarının da bununğa qatnı şəkiləklətiqi oturğuq qoyulğan. Uyğur irqi qırğınçılıq xəbərət qanunnamlıq bu qanunlayisni demokratiya partiyası Avam e, Palatasının əzəsi, Avam Palatası, Xıta işləri strateji riqabət komitetinin əzəsi Reçi Torres. Yukarıda çıkan e, kişi. Bu oturuğu koyan. Ve e, Richie Torres 25. May kılgın sözde. Xtay Kömü Uygur Uyghur ki icra kılıp atan irqi kırgın kılıç. İnsaniyetki kalış e, cinayeti. Bu cinayet kılmışı selkar reşkı olmayı dağın cinayet tür. İğir ziyan keştik uçurguşlarının keçirmişlerinin tuluk müzakir gerek. Amerika Merkezi İstihbarat İdaresi her yıl bu hafta dokulat berido degan shaklda bu qonunloyiasni o'ttiiib qo'ygan albatta yaxshi natija bilan ayoqlashi umid qilamiz lekin inson o'ylanmay turolmaydi bugun shuncha bolarni buzdiq o'rganlar lager sh bu aslida yetarlik bo'lishi kerak edi uun jazo berilishi bir qnh bir buncha valo dalil isbotqi yana dalil isbot dunyo aslida talab qilmaslik kerak lekin hari jihatdan buno albatta ziyn yo'q bizga lekin yetarlik bo'lmay xabarni ochanmaan bu vala yuqorida sudlangan dalil isbot manbalar yetarlik emas bu istig'bor o'rganar arlashib ma'lumot to'plash kerak degan gap insonni biroz o'ylandirdi yetarlik emas debmiz qaysi jihatdan yetarlik emas hamdeb albatta buni tortishqa suhbatga лайық bir masala xo'sh yana bir xabarimiz kelayli xitoy jazo lageri sabablik venesiya ko'rgazmasidan chekindi qadrli ko'rarmanlarimiz insanın insonning xitoynini kulgisin keltirgan bir xabar xitoyning numuzsizligidan beshamligidan ushuqligidan shuni bildirgan bir

Körgezmek için Şarık Türkistan'daki ceza lagerleri körünüşünün lahiyeye kirgüzülgelikini bu sebeple ödülünün masabıkının çekinişini karar kılgallıkını bildirgen. Şu numursuzluk kara. Yani çünkü valla cinayetini kıl. Aslında bundak Hıhtaylağa bundak medeniyet körgezme o bu oranlarda Hıhtayga asla oran bulmasak gerek. Çünkü en medeniyetsiz ne medeniyetten ne insanlıktan ne siyusuna bu mehlukla. dal akscha xitoylarni butun bundaq ko'rgazmada aqata millionlagan jinoyatlarni faqat bizni masham bir lger yuz minglag'an sanab tugatilmaydigan jinoyatlari dunyoga oshkor ilinishi kerak bunda har xil yo'llar bilan ko'rgazma har xil halada xitoyning satkiliklari oshkor ilinishi kerak shu e'lon qilgan gapda bu chekin bu yilqi ko'rgazmaga shu venesiya qo'shyillik ko'rgazmasiniki xalqaro binokarlik ko'rgazmasi sonsiz yillarga beg'ishlangan bo'lib bu yilqi bu mavzu markaziy ko'rgazma shuna davlat sariy ko'rgazmasini o'z ichiga oldi ekan xitoy elchixonsnorilik bildirgan ko'rgazmaga binokarlarni o'ltirish sharqi turkistonniki lager to'rini takshirish deb mavzu qo'yilgan o'ttiz minutlik ko'rinish loyiisi qo'yilgan bo'lib xitoy bu Bu yerdə bu layihə nəçədə? Xitayın Şərq Türkistanında təsis edilmiş cəza logirlərinin şəraitini izlənən və logir əhval-tərinə tunüştürüləndə müəyyən sübutlik halında. Şuğurun bununla Xitay, ıxlıq qılıb bu çəkinəlgəni elan qə. Kölgəz mənim binakarlıq ustası Alison Kilon olsa, bu qısqı görünüşdə binakarlıq ustulları, jurnalistlər və səliq məlumat tədqiqatçılarının özü çəkilən mütəxəssislərin imkanlığı ilə Xitayın Uyğur və başqa millətlərin xırdaş qılmışı dair qimmatlik məhim düşüncələr, məhim uçurlarğa örün verildi deyə körgaz mənim binakarlıq üstəsində yuqurduki e, sözünü elan qılğan. Xoş, indi bir xəbərimizə keçəylər. Gollandiya təşqiş işlər ministri Xitay hackerlərindən endişə qaldığını bildirdi. Bu hackerlar məsələsi müdavimlik mə həmə malum. Xitayın dünyada məyli texniki nurğun muhim shirkatlarniki texnikasini o'g'irlash masalasida bo'lsin va yoki uchur bexatarligiga ziyon selish masalasida bo'lsin davomli kotaiturogan bir masala bumi gollandiya muavin bosh ministeri shunaqa tashqi ishlar ministeri ministiri vobkios gollandiyaning bu xitoy tashqi ishlar ministeri bilan ko'rishgan vaqtida ching'on <coughs> bilan bejonda ko'rishgandan keyin birlashma axborot e'lon qilish yig'ini o'tkazib bu Ə... muxbirlarni kutlish yig'inida hokista buyd deydiki biz xitoyning tashqi orlis sharikiga emas balki xitoydan kelgan tor hujumiga bakrak ko'ngil bo'limiz dedi navbatda albatta gollandiyadagi bushu o'zak masalasi o'zak tex, texnikasi masalasi xitoyga setilishni bu amerikaning ka amerikaning sepiga qo'shilib xitoyga o'zak va uning texnikasini setishni cheklaganlarni qatoriga kirgan ma'lum bo'lgandek buni e'lon qilganda ekin e, xitoyninki gollandiyagami nurg'un shirkatlarga gollandiya organlarga shu hakirlik hujumi yuz bergandaa yuz bergan shu buyadigi hakirlik hujumlarni hammasini analiza bu xitoyni gollandiyadan o'ch elish harakatinin biri deb qaragan shu e, de. buyarda tashqi ishlar minisтрi hokistra bu so'zni buyeda q xitoy tarafdan kelayotgan xitoyni ichidan kelgan to'g'ri hujumiga bekara ko'ngil bo'lmaysiz deb u gollandiya axborot organi yaqinda e'lon qilgan doarda ba'zi davlatlarning gollandiyaga to'g'ri hujum qilib chong taklid paydo qilganligini o'tirg'a qo'ygan bo'lib xitoy to'g'ri hujum qo'zg'agan davlatlar tizimnikida borkan hokistra so'zida xuddi xitoy o'zining yadroliq manfaatini qo'gdig'anga o'xshash bizni davlat bexatarligimizni qo'g'lash majburiyatimiz bor degen e, sözünü işbaharını işletti. E, elbette Gollandiya deki özellik işlep çıkardığı asaslık üç gün işlep çıkardığı için ASML şirketi olsa bu en köp hücum kılını atan şirketken de hem bu şirket. Kullanıcı e, istihbarat organı şirketin bilim mülkü hukuki ve teknik olarak ufçurlarını uğurlaştığı maksat kılgan, Hıhtay'dan tor hücumunun köp hıl haletlerine nuqta bo'lsa joyda xitoyda ishlagan bir <laughs> xizmatchining optikali o'yma mashinasini sonliq ma'lumot o'g'irlaganligini xabar <laughs> qilgan edi xo'sh yana bir <laughs> xabarimiz kelaydi amerika huavega amerika texniksini setishnichaklidi xabmizdan besh edimi bu huave masalasi portugaliyadaki <laughs> masil oa

amerika texnikisini setishni butunlay cheklaydi g'allaqani oshkordadi bu qadim qadimida ikkinchi iyundagi xabarda berildi amrika amerika savdo ministirligi huavia amerika, amerika texnikisni eksport qilmoqchi bo'lgan har qandaq amerika shirkatlarga ijozatnoma berishga bo'lmaydiyai bu davlatni sado ministirligi buni har qandaq bir amerika shirikti huavi shirkitiga amerikaninki bu texniksini <coughs> eksport qilmoqchi bo'ladigan u shirkatning mavjud bo'lib turishiga ijozat u shirkatga ijozat berishga bo'lmaydi degan shaklda e, bu bayonotni e, bu uqtirishni e'lon qildi amerika bexatarlik xodimlarining aytishicha xitoy shirkati hove xitoyning josuslik ishlariga yordam qilib xitoyning josuslik harakatlarini osonlashtirar ekan hove bo'lsa hammamiz bilgandek hozirgacha yoqda butunlay inkor qilib kelyapti Amerika'nın bütün istihbarat organlarından beşidir ki, e, şu şahsla, emeldarla, kançılık anketim, parlamentte mi aşağı güvallık bir iş neymişti mi, kançılık anketim dedi. Biz bunu hem ispat derlerimiz var. En köp e, yolsuzluk, 2019 yılı Trump hükümeti, e, Huawei'nin imbargo yürü, yürü güzüldüğün şirketler katarak Amerika tehnika, eksportiga qattiq cheklama qo'ygan bo'lishi mumin ammo savdo tarmoqlari intel qatorli bir qism shirkatlarga yuqori suratlik bas telegraf to'ri bilan munosib bo'lmagan texnik uskuna shirkatlarga davomliq eksport ijozatnomasi berib kelgan kan bunin xato bo'lganligini bildirib, bu, bu qaror chiqarilgan. pul ma vaqt keda oldingi yili e'lon qilgan doada bayden hukumatining YMTC-ni təqdimləş orqalıta şirkətlərinə ilğar aqli iqtidarlıq yəni fondlarını özcə alğan Amerika texnikası bar özək bilan təminləb Amerikanın export control qılış qanunu gıxlaplıq qılğanlıqını bildirganamdır. Bu əlbəttə Tihinbaq Xitayğa besim. Bundan kiniki mərhələdə besiməlik qıldığını aytdı mühim bir addım. Xoş Xitay müdafiə ministri Tayvanga quç işlətişni çatlıq qaxmaydığını təsdiqlədi.

dialog yig'ini qatnashish uchun singapurga kelgan bo'lib bu yerda singapur davlat mudofaa ministeri bilan ko'rishdi bu yerda ham bu yig'inda dialog yig'inda e, so'z qildi va tayvan malisida butun e, xitoyniki tinch holatda birlashsak atalmish tinich yani deb buni qo'llaydiganlaqini ammo zu kuch ishiltisni chatga qoqmaydiganliii bildirdi u so'zni yana navbatda tayvanda hokimiyat yurgazayotgan e, bu Tayvan Demokratik Terakkiyat Partisi dairelerinin müstakillik için başka devletlerden yardım edişinin kabul kılınmaydı galak yani. Hıhtay tarafından kabul kılınmaydı galakını hani, e, terkik edildi. E, Şunlarla Hıhtay Müdafiye Ministerliğinin bayanatçısı Minister

rasmiy shaklda qo'g'daymiz tayvanni urush ochamiz deb kelyaptia hozirgacha xitoy mudofaya ministri bso'z yana singapur va sharq janubiy osiyo ittifoqia Aza <coughs> boshqa davlatlarni tayvan masalasida amerika va uning ittifoq sepidi bo'lmaslik haqida sen buyerda bo'lma taraf tutdi deb hatto sepidi bo'lmasliginglar kerak deb takdid shaklda bu so'znido la France. Lakin hamımızga məlum bolgandak bütün rayonudeki dövlətlər, məyli dənizdiki Xitayın beşamnəki bolsun, qanunsuzluğu bolsun, taqaxnı işigini aldığıca mənim deyalduğum bu yad aral məsələləri bolsun, təyvan məsələsi olsun, hər bir tərəfdə bütün rayonudeki dövlətlərninki əsas gətin Amerika və Qaraqdan kəyindik gəldiyini hamımız biləmişik. Xoş, yenə bir xəbərimizə keçəyləm. Fransa Kengəş Palatası Xitayğa qarşı təklif layihəsi ma'quldedi albatta bu bu xabar muhim bir qadam albatta bu irqiy qirg'inchilik vatanimizda yurgizilyotgan har xil jinoyat sababli o'tirg'ic itabirishlar fransiya kengash palatasi uyg'ur majburiy amgiki orqaliq ishlab chiqarilgan mahsulotlarni import qilinishini cheklash talab qilingan taklif loyiasini ma'qul edi birinchi iyun kengash palatasida bir yuz qirq to'rt ovozni qo'llashi bila ma'qullangan mazkur qonun taklifiga imzo qo'yg'uvchilar bu qadamni amiat e, kechikib ketgan bir qora bo'lganligini qadam bo'lg'anligini e, bildirishib qa e, yevropa ittifoqidagi a'zo davlatlarning bu yerga kirgan mahsulotlarningki majburiy amgak mahsuloti yoki emasligini tekshirib biqishi kerakligini o'tirib qo'ydi Fransiya Kəmah palatasının müəyyət asr aşqurubusdan başlıqı qoyulaq kontart biz finansiya və Avropanın Amerikaninkigə yiqınraq pul bu siyasəti buluşunu ümid edirik <coughs> dedi keçuruğa. Am bu qərar çəkləş gücə yigə bilməğan bir qara buxan bəsəm məzkur qərar Xitaydağın Uyğurlarğa qarətilğan sistemilik zəroravanlıq siyasətinin irqiy qırğınçılıq təşkil etdiganlığını bahaladığını özü çıxğan bu qədəmli parlamentə. Bu təklifkə asasən Avrupa Parlamenti e, ve Avrupa İttifakı kinəşinin <laughs> yeni sodu quradı, yeni sodu qanunu e, çıxırıb Xitayının Şərq Türkistanda məcburi əmgək bilən işləb çıxarğan import qılışını çəkləş nişanlanmaqda. <laughs> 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 Keçirəm. Qədirli e, köyrümələrimiz, demək e, bu həftəlik haberimiz, polardan ibarət əlbəttə nəhayət məşhur Xitayə Pisim düşürdüyün, Xitayın Tixanbək ağızıldığan məsələlər, ağızıldığın bir qonçu xəbərlərini oxunub öttük, yoxdur, görüb öttük. Və bununla oxşar Xitayın kibətimizdə qılıb atqan yolçuluğu təfsəndə gəlirlər bulanı. Bulağı qarita amerika hozir eng kuchlik ijro qiliyotgan majburiy amgak mollarni to'qatib yotgan cheklab yotgan amerika nур'u таможняdaн o'tmagan mаllarni hammasi qаyta eкa bilеmiz fransiyadami bu rasmi buk yo'л qоyюgan shеkildi макулдонупту инsшааллаh yaxsшы qadamlarnin siясатlarnin Oturgu kuyuluşunu ümit kılımız. Allah subhanehu teala ömür versin. Etki gündelik haberimizde hep de ahırda. Hep delik haberimiz görüşeceğiz. Aman boğuşlar. Esselamu aleyküm ve rahmetullahi teala. Ve berrakatuhu.